Bakıda fərqlidir. Biz rayonlular onlara şifrə vurmağı öyrətdik. Rəşid doktor Bəhrəmə qəzaflandı. Mən Bakıya gələndə Bakililər damı qırla örtürdülər. Bu sözləri açıqlamasında tibb elmləri namizədi, alim Rəşid Mahmudov Bəhrəm Bağırzadənin regionlardan Bakıya gələnləri şəhər həyatına uyğunlaşa bilməməkdə ittiham etməsinə münasibətində deyib. O bu mövzuların milləti bir-birinə qarşı qoymaqdan başqa bir şey olmadığını deyib. Mən Bakıya gələndə Bakililər damı qırılı örtürdülər. Rayonlular Bakililərə mədəniyyət öyrətdilər. Bakıda bütün damlar qır idi. Amma rayondan gələnlər Bakililərə şiferdən istifadə etməyi öyrətdi. Biz öyrətdik onlara çox şey. Belə mövzulardan söhbət açmaq düzgün deyil. Çünki hər iki tərəf bir-birində günah görəcək. Milli də bir-birinə qarşı qoymağı da düzgün hesab etmirəm. Şəhər-rayon məsələsi ləğv edilməlidir. Qeyd edək ki, əməkdar artist Bəhrəm Bağırzadə regionlardan Bakıya gələnləri şəhər həyatına uyğunlaşa bilməməkdə ittiham etmişdir. O bildirib ki, Bakıya gələn insanlar urbanizasiya prosesini keçə bilmirlər. Bakiyə gələn insanlar urbanizasiya prosesini keçə bilmirlər. Görürsüz, onlar hətta restoranda çox uca danışırlar. Belə bir ifadə, şəhər öz memarlığı ilə gözəldir, amma şəhər birinci növbədə orada yaşayan insanlarla gözəldir. Son 25 ildə şəhər çox dəyişib. Rayondan gələnlər şəhərə adaptasiya ola bilmirlər. Bu bizim günahımızdır. Biz susuruq. Onlara demirik ki, uşaqlar restoranda belə danışmaq olmaz.